Xalq artisti Emin Ağalarov həyat yoldaşı Rusiyalı model Alena Gavrilova ilə bağlı sosial şəbəkədə paylaşım edib. Sənətçi toy fotolarını izləyiciləri ilə bölüşərək evlilik il dönümləri olduğunu vurğulayıb. Sevgilim, yubileyiniz mübarək, hər şey üçün təşəkkür edirəm. Qeyd edək ki, cütlük 2018-ci ildə ailə qurub, onların Afina adlı bir qızı var. Müğənni Ayan Babakişiyeva bu dəfə ailəsilə birlikdə istirahətə yollanıb. Sənətçi istirahət üçün Göygölü seçib. Ayan Türkiyədə yaşayan əkiz qardaşı Samirin də dincəlmək üçün Gəncəyə gəldiyini vurğulayıb. Babakişiyeva fotolarını sosial şəbəkə izləyiciləri ilə bölüşüb. Şəkildə sənətçinin anası, qardaşı və qızı yer alıb.